Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Kasım el Mustafa Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين سيما الحجة بقية الله في الأراضين أوصيكم ونفسي بتقوى الله. حضرت علي عليه السلام حمام خطبسنين شرحini devam ettirdi. Yəqin ki, xuşu sözü hamınıza tanış bir sözdür. Tanış olmayanlara da inşallah indi izah edərik. Buyurur ki, möminlərin xüsusiyyətləri haqqında danışarkən buyurur ki, və xuşu'un fi ibadə. Buyurur ki, ibadətdə xuşu halındadılar. Allahın birbaşa huzurunda olduqları zaman xuşu halı onlarda zuhur eləyir, üzə çıxır. Xuşu hansı haldır? Təvazökarlıq, üstəgəl qorxu bərabərdir xuşu. Təvazökarlıq, ədəb və qorxunun birləşməsindən xuşu halı yaranır. Burada bir neçə məsələ var, o məsələlərə qısa olaraq toxunmaq istəyirəm. Birinci məsələ elə budur ki, niyə Allah müqabilində insanda xuşu halı olmalıdır? Bu xüsusiyyət niyə insanda olmalıdır? İndi dilə düşüb ki, Allahı sevmək lazımdır, Allahdan qorxmaq lazım deyil. Bu çox yayılıb insanlar arasında bu söz. Allaha inanmaq lazımdır, onu sevmək lazımdır, amma Allahdan qorxmaq lazım deyil. Xuşu isə qorxuya yaxın bir haldır. Cəmaat bu sifətə sahib olmaq üçün çalışmırlar, çünki onu zəruri hesab etmirlər. Deyirlər, biz Allahdan niyə qorxmalıyıq ki? Qorxmağa ehtiyac yoxdur. Xuşu isə bir növ təvazökarlıq, ədəb, qorxu qarışmış haldadır. İnsan həyatında qorxudan qaçır. Qorxu yaradan amilləri həyatından uzaqlaşdırmaq istəyir. İnsanda belə bir hal var. İnsan asayişdə aram yaşamaq istəyir. Ona görə də Allah qorxusu anlamır. Çünki qorxu aramlığı əldən alır, asayişi əldən alır. Deyəndə ki, Allahdan qorx, xoşuna gəlmir bu söz. Digər tərəfdən biz həmişə ədəbdən də çox xoşlanmırıq. İstəyirik ki, rahat olaq. Səmimi olaq, ürəyimiz necə istəyir, elə olaq. Deyirlər, imkan ver Allahla səmimi olaq. Münasibətimiz səmimi qurulsun. Elə düşünür ki, məsələn, Allahla münasibətdə ədəb olsa, elə düşünür ki, Allahla münasibətdə qorxu olsa, münasibət soyuq olar. Bu məsələni qısa zamanda həll eləmək lazımdır bugünkü xütbədə ki, niyə xuşu halı olmalıdır insanda? Allahla münasibətdə. İnsanın əsas səhvi özünü analiz edərkən, təhlil edərkən ancaq və ancaq bir sıra səthi istəklərinə diqqət etməsidir. İnsan özünü bir sıra səthi istəklərdən ibarət hesab edir. Və dünyaya bugün hakim olan qərb mədəniyyəti adlandırdığımız həmin o belə deyək, həvəs mərkəzli, həvəsə söykənən mədəniyyət insana bunu təlqin edir. İnsanı çox səthi təhlil edir əslində
Və insanın həyat tərzini səthi istəklərinə uyğun müəyyənləşdirir ki, sən filan-filan şeyləri istəyirsən, onları elə və bunun nəticəsində bir mədəniyyət yaranır. Qəlbin üst tərəfinə baxır insan özünü təhlil edərkən. Deyir ki, mən bunu istəyirəm, bunu istəyirəm, bunu istəyirəm, istəklərini sayır elə bilir ki, bundan ibarətdir. Bəzi istəklər var ki, özü haqda tez xəbərdar edir ki, o istəklər səsküyü çox salır. Ruhun üst qatındadır, səthidir, dərin qatda yoxdur o istəklər. O səthi istəklər tez bildirir ki, mən varam. İnsan özünə müraciət edəndə onları görür, deyir, mən filan-filan şeyləri istəyirəm və səlam. Elə bilir ki, bununla məhdudlaşır. Bax, əsas dinin söhbəti bunun üzərindədir. Ki, özüvi dərindən təhlil elə. Özüvi səthi istəklərlə məhdudlaşdırma. Bax, gör, başqa nə var? Başqa nə var içində? İnsan bunu bilməlidir və bunu insana çatdırmaq lazımdır. Peyğəmbərlər də bu işi görür ki, sənin istəklərin iki növdür. Bir üzdə olan, bir də dərinlikdə olan, dərin qatda olan istəklərdir. Onları kəşf eləmək lazımdır. Onlar öz varlığı haqda tez məlumat vermir sənə. Məsələn, aclıq hissi, onu kəşf eləmək lazım deyil. Səsküy salır ki, mən acam. Baxan ki, bilirsən ki, mən yemək istəyirəm. İnsan nə edir, səhvi nədədir? O üzdə olan, o səthi, səsküy salan istəklər ki, özündən tez xəbər verir ki, mən varam, deyir, elə məndə bunlardan başqa bir şey yoxdur. Və ona görə yanlışlığa düşər olur. Mən indi nə istəyirəm? O saat baxır ki, rahatlıq istəyirəm, ləzzət istəyirəm, filan filan. Elə bilir ki, bunlardan ibarətdir. Da davamını getmir. Bir insan bu səthi istəklərinə istinad edəcəksə, dinlə arası düzəlməyəcək. Din ona lazım deyil. Din ona uyğun deyil. Dinlə yola getməyəcək ümumiyyətlə. Dini başa düşməyəcək. Ya dinə əməl eləməyəcək, ya dinə gələcəksə, dini səthi istəklərinə uyğunlaşdıracaq. Təzə din düzəldəcək öz nəfsani istəklərinə uyğun. Allah qorxusu ki, hədislərdə, ayələrdə var, o insanın səthi istəklərinə ziddir. Səthi istəklərinə ziddir. Səthi yaşayan adam bu qorxudan qaçacaq. Təvazu, ədəb, bu səthi istəklərə ziddir. Çünki insan özünə müraciət edən kimi dərhal rahat olmaq istəyir. İnsanda bir rahat tələblik var. Bu səthi istəyir insanın. İnsan bu rahat tələblik hissinə istinad etsə, dini kənara qoymalıdır. Din ona lazım deyil. Dindən uzaq qaçmalıdır. Məsələ nədir? Əsas mövzu nədir? Mövzu bundan ibarətdir ki, sənin daxilində elə istəklər var ki, özün də xəbərdar deyilsən. Ona görə sən insansan. İnsan bax buna deyirlər ki, vücudunun bir hissəsi, əsas hissəsi özündən gizlidir. Ona görə buna insan deyirlər. İnsanın başqa ləzzətləri var, başqa şirinlikləri var ki, onları kəşf etmək lazımdır. Onları aşkar etmək lazımdır. Həmin o Allah sevgisi istəyin başqa növündəndir, sənə tanış olmayan növündəndir. Sənə tanış olmayan hissəsidir sənin vücudun. Həmin o Allah sevgisi sənə tanış olan səthi istək növlərindən deyil, dərin istək növlərindəndir. O qədər hər şeyə eşq adı qoyublar, insanlar eşqi, ilahi eşqi də eyniləşdirir başqa sevginin növləri ilə və yanlışlığa düşər olur. Axı insanın bütün sevgiləri eyni cinsdən deyil, insan bir gülü də sevir. Övladını da sevir, ata-anasını da sevir. Bunlar fərqli sevgilərdir.
Amma Allah sevgisi bunların heç bir növündən deyil, heç birinin növündən deyil. İnsan ilk növbədə buna inanmalıdır ki, mənim içimdə potensial olaraq meyllər var ki, mən özüm onlardan xəbərsizəm. Onlara əl dəyməyib, toxunulmayıb. Onlar potensial olaraq qalıb. Bu, biri səthi istəyirlər, tez səsküy salır, özündən xəbər verir ki, mən var, amma mən acam, susuzam. Bu səthi istəyirlər, səs salır. O dərində olan istəyirlər isə sakitdir, aramdır. Onları özün axtarıb tapıb kəşf eləməlisən. Müddət lazımdır. Müddət lazımdır. 3 yaşlı bir uşağa denən ki, evlilik filandır. Evlilik başa düşmür. İzdivac başa düşmür. Çünki cinsi meyil təcrübə eləməyib, bilmir nədir. Deyirsən ki, gəlin köçdü. Məsələn, o uşağa dinən ki, o 3 yaşlı uşağa dinən ki, biri filan yaşda gəlin köçür. Deyir, gəlin köçmək nədir? Deyirsən, məsələn, öz evindən gedir başqa bir evə. Deyir, vay, niyə gedir görəsən? Nə üçün gedir? Pis bir şey, müsibət kimi baxır. Amma gəlin bəlkə də günləri sayır ki, o evə köçsün. Amma o uşaq onu başa düşmür. Deyir, yazıq, aparırlar onu başqa evə. Hərçənd ki, bu istəyin özü də nisbətən səthidir, təbii ki, cinsi istəyi, səthi istəyidir. Amma 3 yaşda uşaq üçün 15 il keçməlidir, 12 il keçməlidir ki, o istək kəşf olunsun. İnsan da belədir, deyir, Allah qorxusu yox, qorxunu mənə demə, sevmək lazımdır Allah. Çünki təcrübə elədiyi səthi hisslər növündən hesab edirdi. Elə bir Allah qorxusu da hansısa bir təhlükədən qorxmaq kimidir. Ona görə deyir, onu uzaq elə. Allahı sevmək lazımdır. Sual verirəm təzdən bəhsin ortasında ki, niyə insanda xuşu halı lazımdır? Xuşu nədir dedik? Xuşu ədəblə qorxunun qarışığı. Həzrət Əli deyir ki, təqvalı insanlar xuşu halında olur ibadətdə. Yəni, təvazökarlıqla, ədəblə qorxunun qarışığı olan bir hiss olur onlarda. İnsan səthi baxanda bu hissdən xoşu gəlmir. Çünki insanın səthi istəyi rahat tələbliyidir. Ədəb rahat tələbliyə mani olur. Ədəb bir çərçivədə davranmaqdır. Deyim, mən səmimi olmaq istəyirəm Allahla. Ona görə ədəbi də qəbul eləmir, arzu olunan olmur, qorxunu da qəbul eləmir. İlk cavabı dedi ki, bu insanın səthi istəklərinə cavab vermir. Amma dərin istəklərinə uyğundur. İnsan dərin bir okean kimidir. Baş vurduqca görürsən, yox, dərində başqa istəklər var ki, ona qorxu da lazımdır, ona ədəb də lazımdır. Onu kəşf edib üzə çıxartmaq lazımdır. Məqsədi dinin, sənin 5-10 dənə üzdə olan istəyə cavab vermək deyil. Sən ümumiyyətlə 5-10 dənə istəyədən ibarət deyilsən, səni aldadıblar. Səni aldadıblar. Peyğəmbərlər gəlir bunu başa salsın ki, sən niyə dindən uyğunsuzluq görürsən öz aranda? Çünki sən elə bilirsən ki, məndə filan istəyirlər var, o istəyirlər ki, üzdədir. Deyirsən, bu din bununla düz gəlmir və ona görə dini atırsan kənara. İkinci cavabımız nədir? Bunların hamısı uzun söhbətlərdir, vaxt azdır. İkinci cavabımız budur ki, Allahla əlaqə yaratmaq üçün, dərin imana çatmaq üçün bir yol getməliyik. Bu yol xuşu yoludur. Allahı sevmək üçün gərək özün böyüyəsən. Bu bir prosesdir. Bu hissi bir hal deyil. Məsələn, ay Allah, səni sevirəm. Bu belə olmur. Bunun bir öz qanun uyğunluqları var. Eşq yolu, sevgi yolunun qanun uyğunluqları var. Bu, anaya sevgi kimi deyil, fitrət, yəni dərhal adam hiss eləsin. Hansısa bir insan öz üzərində işləməməlidir ki, anasını sevsin. Birdən ayılır ki, anasını sevir. Amma Allahla bağlı belə deyil. Bunun da kökü qəlbdədir, biraz dərindədir sadəcə. O dərinə baş vurmaq üçün müəyyən bir mərhələ qət eləməlisən, yol getməlisən ki, o sevgiyə çatasan. Allahı sevmək üçün gedilən yol nədir? Sən gərək böyüyəsən. Çünki o böyüdür. Böyüyü sevmək üçün gərək böyüyəsən. Böyümə prosesi keçməlisən. Sən ruhundan bəzi şeyləri qopardıb atmalısan. Ruhundan bəzi şeyləri qoparmadan o dərin sevgi sənə gəlməyəcək, qəlbə daxil olmayacaq.
pas kimi var ruhun üzerinde, çirkinlikler var. Onları cilalamalısan, pası təmizləməlisən. Buna deyirlər böyümə prosesi. Bu pas bir əməliyyat vasitəsilə tökülür. O əməliyyatın adı xuşudur, həmin o deyilən xüsusiyyətdir. Xuşu əzəmət qarşısında əriməkdir. Əridikcə o çəkinmək hissi var. O onu əridir. Əridikcə ruhunu üz qatında olan çirkinliklər təmizlənir, ruh böyüməyə başlayır. Sanki nəfəs əldə edir. Yoxsa nəfəsinin qarşısı alınır. Qəlb qabını təmizləyirsən ki, Allah yerləşsin o qaba. Qəlb qabı böyüsün. Ruhun böyüməsi üçün Allahla bəndə münasibətində bir çəkinmək olmalıdır. Bir çəkinmək olmalıdır. Bunun nə əlaqəsi var böyüməklə deyəcəm? İnsan Allahdan çəkinəndə ruhunda bir əzəmət yaranır, tutumu artır. Tutum artdıqdan sonra məhəbbət yaranır, mərifət yaranır, bəsirət yaranır. Ruh üçün təzə hadisələr baş verməyə başlayır. Ruh üçün təzə, tanış olmadığı hadisələr baş verməyə başlayır. Allahla münasibət səthi mərhələdə qalmamalıdır. Dərinləşməlidir. Xuşu böyüdür insanı. Yeni keyfiyyət mərhələsinə keçir münasibət. Deyir, namaz çətindir. Namaz çətindir qılmaq. Bilirsiniz necə namaz qılır? Deyir ki, durum qılımda vacibdir. Çoxu belə qılır. Bəli, səndə olan əlaqə ilə, sənin Allahla əlaqənin keyfiyyətinə uyğun olaraq namaz çətindir. Həqiqətən çətindir. Və qorxmadan bunu deyirəm ki, çox adamlar üçün namaz bir yükdür, çətindir. Yalandan özümüzü aldatmayaq. Münasibətin səviyyəsi gərək dəyişsin ki, bir gün ayılırsan ki, ibadətdən doymursan, gözləyirsən onu. Belə adamlar var da, görmüşəm mən azı, həyatımda neçəsini görmüşəm. Bir var namaza dözəsən, bir var namazı gözləyəsən. Bunun fərqi nədir? Ruhun, həmin baş verən ruhda dəyişikliklər. Allahla münasibətin yeni bir keyfiyyət mərhələsi. Peyğəmbər necə deyirdi? Ərihna ya Bilal. Azan vaxtı deyir ki, Bilal bizi dincəlt, rahatlandır. Dur azan ver, ruhumuz rahatlansın. Hər bir namaz arzu olunan bir hadisədir bu insanlar üçün. Yəni bir hadisə gözləyirsən, ki, nəsə yaxşı bir görüş olacaq, nə olacaq. Azan vaxtı gəldikdə hər gün təzə bir hadisədir. Bu təzə görüşdür axı. Bu fərqli görüşdür. Bu eyni mexaniki olaraq müəyyən hərəkətləri icra etmək deyil. Bu görüşdür və hər dəfə yeni bir cilvəsi ilə görüşürsən Allahın. Görün bu nə qədər xoşluq bəxş eləyir insana. Bunun üçün tutum lazımdır, tutumu artırmaq lazımdır. İnsan tutumunu niyə artırır? Allahla görüşsün. Ona görə ki, Xuşu niyə tutumu artırır? Sualı düz qoymadım. Xuşu halı niyə tutumu artırır? Həmin o qorxu ilə qarışıq ədəb halı. Niyə tutumu artırır? Çünki Allah pərdə arxasındadır. Razısınız? Bəli. Allah qeybdədir. Ona görə Allahdır ki, qeybdədir. Allah bizi ilə səbirlə davranır, tələsmir. Dərhal bizi cəzalandırmır. Bizə dəyər verir, bizə fürsət verir. Elə Allahdan çəkinmək dərinliyi istəyir. Səthi adamlar elə Allahdan çəkinmir. Bilirsiniz, bir var zopa ilə dayanıb başının üstündə. Ayağını səhv qoyanda vurur. Bir polis dayanıb, məsələn, qırmızı işıqda keçsə, cərimə eləyir, bundan çəkinmək hünər deyil. Çünki görür, dərhal cəzanı görür. Bir də var ki, pərdə arxasındadır. Dərin davranır, fürsət verir. 10 dənə dalbadal, 100 dənə dalbadal günah eləyir, o səs çıxmır ondan. Özünü hiss elətdirmir dərhal. Belə Allahdan gərək dərin münasibət qurasan ki, ondan çəkinəsən. Ondan çəkinəsən də sözün pis mənasında yox, o qorxulu bir şey kimi. Xeyr, onun o qayda qanunlarından səni əhatə eləyən həmin o ilahi sünnətlər ki, Allah varlıq aləmini o qaydalarından idarə eləyir, onu hiss eləyib çəkinmək üçün gərək biraz dərinləşəsən, dərin insan olasan. Ədəb niyə böyüdür insanı? Bilirsiniz niyə görə? Ədəbin mənası nədir? Ədəb ürəyin istəyən kimi davranmaq deyil. Yəni, ürəyin istəmədiyi kimi davranmaq. İstəyir ürəyim ayağımı uzadım, ədəb deyir ayağımı yıx. Bu ki, istədim, eləmədim,
İstədim, eləmədim, mən hissini zəiflədir. Mən zəiflədikcə ruh böyüyür. Ona görə deyirlər, ədəbli olun. Biz elə bilirik, ağsaqqal nəsihətidir də sırf ədəb. Ədəbli olmaq bir qaydadır. Ədəbli insan istəklərinə hər an yox deyir. İstəklərinə yox dedikcə ego zəifləyir. Ego da eşqin düşmənidir. Ego onu gərək zəiflədəsən ki, eşq mərhələsinə çatasın. Bax, şəriət ona görə lazımdır. Yoxsa deyir ki, mən ürəyim istəyən kimi Allahla danışıram. Elə sənin ürəyin istəyən kimi hər şey eləməyin sənin evi yıxıb. Sən ürəyin istəyən kimi hər şey eləmsən, Allahı da gətirib ürəyin istəyən kimi eləmək istəyirsən. Halbuki Allahla münasibətin qurulması üçün biraz o ürəyim istəyən, yəni o eqoizmi zəiflətmək lazımdır. Bunu bütün klassik ədəbiyyatda görərsiniz. Eşq mənim düşmənidir. Bu mən nə ilə əzilir axı? Bu mən ədəblə əzilir. Bu mən ədəblə məhv olur. Aradan gedir ki, eşq mərhələsinə insan çatır. Allahdan çəkinmək niyə hünərdir? Ona görə ki, asan deyil Allahdan çəkinmək. Qiyaməti qabaqdadır. Hey, haçan olacaq. Tutum lazımdır ki, çəkinəsən. Bu çəkinmək, çəkinməyən insanlar körpədirlər hələ. Bu misal çox demişəm də, möhtərəm qoyunlardan misal çəkir yerdən ki, onları tanıtdırmaqla özümüzün fərqini görək. Görürsən ki, məsələn, doğrudan da belədir, gözünün önündə birini çəkib aparırlar, kəsirlər, o biri qoyun otlayır özü üçün. Başa düşmür nə baş verir, bilmir nə baş verir. Sonra gətirirsən, özünü də yerə yıxırsan, deyir, məni yerə yıxdı bu. Elə bilir, qıdıqlayırsan onu məsələn, əl ayaq atır. Bıçağı da gətirirsən, başa düşmür ki, bunun başını kəsirlər. Bu qorxmamaq, şücayət deyil, anlamamaqdan yaranır. Çox istəyir Allahla belə münasibət qursun, deyir, qorxu yox, sevgi. Yox, Allahla münasibətin bir qorxu müstəvisi var. O mərhələni, o dalanı keçməlisən. Və qorxunun da dərəcələri var, sonradan artır. Axıracan bıçaq kəsə-kəsə təəccüblə baxır ki, nə baş verir? Tab, hiss eləyənəcən ki, boğazı kəsildi. İnsan isə ehtiyat eləyir. İnsan ondan fərqlidir, axı ehtimali hadisələr var, onlardan ehtiyatlanır, düşünür, filan yerdən mənə təhlükə ola bilər. Bir yerə gedir çatır ki, artıq pərdə arxasında baş verən proseslərdən çəkinməyə başlayır. Bu qorxunun yüksək dərəcəsidir ki, əslində şirindir bu, bu qorxu şirindir. Bu qorxunun üzərində aşıqlar əsir ki, bu qorxu ürəklərini bir an belə tərk eləməsin. Adam var Allah qorxusundan danışma, yox, qorxu yox, amma hər şeydən qorxur. Növbə Allaha çatanda deyir, yox, orada qorxu yox. Hərçənd ki, bu qorxu gördüyü qorxulardan deyil. Elə bil, aşıq ola bilməz ki, məşuqundan ilahi eşqə boyanmış adam çəkimgənliyi olmasın. O olmasa, eşqin ağırlığı olmaz, sambalı olmaz. Eşqin, eşq deyil o, o insanın özünü aldatmasıdır. Allah pərdə arxasındadır deyə cəza verməyə tələsmir. Mən sənə bir xəbər də verim. Ola bilər, cəza da verməsin ümumiyyətlə, bağışlasın. Bəs onda nədən qorxaq? Bax, məsələ bundadır. Çox dərin olmalısan qorxmaq üçün. Mən bir dənə də xəbər verim. Allah çox rəhimli və mehribandır, kərimdir. Onda ümumiyyətlə qorxmaq çətinləşdik. Mehriban varlıqdan qorxmaq olar. Buna görə dəyərlidir ondan çəkinmək. Bir Allah elan edir ki, mən bağışlayanam, mehribanam, rəhimliyəm, sən yenə deyirsən, mən səndən çəkinirəm. Amma yenə də deyirəm, o xoxandan olan qorxudan deyil bu uşaqlıqda səni bu. Bu başqa bir, bu Allahla münasibətin bir keyfiyyətidir. Bu olmalıdır ki, həmişə sənin içində olan o məni əssin. Sən ədəblə dayanmalısan onun qarşısında ki, o eşq qəlbə süzülə bilsin. Bəlkə də yuxarı səthdə danışıram, amma həmmam xütbəsidir deyə başqa cür danışmaq olmur. Allahdan dərin adamlar qorxa bilir, səthi insanlar yox. Xuşu hər yerdə olmalıdır ya namaz vaxtı. Təbii ki, hər yerdə biz Allahın huzurundayıq, amma namaz vaxtı xüsusi görüşdür. Bir dənə bəsit bir misal çəkim, məsələn, bir müdür səni kamera ilə izləyir bütün günü. Sən bilirsən, o sənə baxır müəyyən qədər. Narahat, yəni narahat deyəndə hiss eləyirsən onun baxışını. Amma birdən deyirlər ki, səni çağırır yanına. Çağırır deyəndə artıq biraz həyəcan artır ki, görür. Demirəm, bu yaxşı şeydir.
bu mərhələdə müdür işçi münasibətində buna ehtiyac yoxdur. Mən misal olaraq deyirəm. Allahla da təxminən belədir münasibət. Xuşunu niyə ibadətdə vurğulayırlar? Çünki bu xüsusi görüşdür. Səni çağırır görüşə. İnsan özünə baxır. Yaradılış hədəfinə baxır. Yaradılış hədəfi nədir? Yaxşı adam ol. Bəziləri deyir, yaxşıdır. Adamlar dinə gəlir, oğurluq eləmir, narkomaniyadan, içkidən, qumardan uzaq olur. Elə bilir ki, din bunun üçündür. Buna dinsiz də çatmaq olar. Din gəlməyib ki, biz 5-10 dənə pislikləri tərk eləyib, 5-10 dənə yaxşı işlər görək, deyək, hə, bu yaxşı adamdır. Yox, dinin hədəfi çox alidir. Din insanı Allahla görüşə hazırlayır. Allahla görüşə hazırlayır. İnsan o nöqtəyə baxanda ki, mən yaradanla görüşəcəm, o anın həyəcanı gəlir. Bu qorxu, bax buna deyilir. Bu çox xoş, ovqat yaradan bir qorxudur. Bu həmin qorxudur ki, xanım Fatimə Zəhra deyir ki, ya Əli, məni qəbrə qoyandan sonra getmə. Həyəcanını anlardı, Quran oxu başımın üstündə. Çünki mən Allahımla görüşə gedirəm. Mən Allahımla görüş anıdır o, əzəmətli bir andır. Bunun üçün tutum lazımdır ki, insan bu qorxunu qəlbində hiss eləsin. Bu başgicəlləndirən bir nöqtədir. Yaradanla yaranmışın qovuşma anı. Buna hazırlıq üçün ömür fürsəti verilib. Necə ola bilər ki, qorxusuz bu mərhələ? Deyən, görüşəcəm də, sevirəm də, elə olmur. O böyük, əzəmətli Allahdır, sən onunla görüşürsən. Allah qorxudur ki, ağuşunu alsın. Bax, Allahın belə bir qaydası var. Bu qaydadır, bilirsiniz? Qaydadır. Qorxandan sonra səndə bir hal yaranır ki, ləyaqət tapırsan Allahın özündən özünə sığınmağa. Allahın xoşu gəlir bəndənin bu halından. Biz elə bilirik ki, Allah narahat olur. Deyir ki, sən məndən qorxmursan, aba mənə saymırsan, mən narahatam. Yox, bu qaydadır. Eşqin qaydasıdır deyə bu yolu təqdim eləyir. Xuşu olmasa insan çox şeylərdən məhrum olur. Dərin adamlar bu qorxuya sahib olublar. Təvazokarlıq hissi ilə yaşayıblar. Bu xuşu insanın ruhunu məndən təmizləyir. Təsəvvür eləyin, فَمَنْ يَعْمَلْ مِسْقَالَ زَرَّتٍ خَيْرًا يَرَى Ayəyə baxın, وَمَنْ يَعْمَلْ مِسْقَالَ زَرَّتٍ شَرًّا يَرَى İlahi qaydadan danışır. Kim zərrə ağırlığında yaxşı iş görüb qarşısında görəcək, kim zərrə ağırlığında pis iş görüb qarşısında görəcək, qorxu gətirmir. Hesab kitab dəqiqdir, düzdür rəhmətinə sığınıram, amma öz əməlimdən qorxuram, öz əməlimdən çəkinirəm. Mən dəqiq hesab kitab qaydaların hökm sürdüyü bir aləmdə yaşayıram. Bundan bir həyəcan gəlir, Allah deyir, gəl. Necə ana görür, uşaq qorxur, qucağını alır tez. Bu həyəcan halı səbəb olur ki, rəhmət gəlsin, Allah ağuşuna alır bu haldan sonra. Bir iki dənə hədis deyim, sözümü yekunlaşdırım. Meyracda Allah Peyğəmbərə buyurur ki, Mə ərəfəni əbdun və xəşə əli illa xəşə ələhu kullu şey. Deyir, bir bəndə məni tanıyıb, sevdisə, mütləq məni tanıyıb, məndən çəkindisə, hər şey onun qarşısında təvazökar olar. Bütün varlıq aləmi onun ayağına gəlir. Bu qaydadır. Sən ondan çəkin, Hər şey sənin qabağında özünü yığışdırsın. Bütün varlıq aləminin zərrələri. Görmüsən, hətta imamları öldürüblər Kərbəlada. Fikir verin, Kərbəlada qılıncla vura-vura bədənlərə əsib. Bu übuhət, bu əzəmət, bu qorxu səndən daxil olur qəlblərə. Ehtiram, yəni qorxu mənada. Ni'mə avnu dua əl-xuşu. Buyurur ki, duanın qəbulu üçün ən gözəl köməkçi xuşu halıdır. Sən əlini niyə yuxarı qaldırsan? Allah göydədir, xeyr. Sən o hal, təvazökar hal kömək eləyir ki, duaların qəbul olunsun. Və axırıncı bunu deyim, sözümü tamamlayayım. Hədisdir, Peyğəmbər buyurur, Əmma əlamətül xaşiyyə ərbəətun. Xaşiyyə, yəni xuşuya sahib olan, xuşu həmən dediyim xüsusiyyət, sahib olan adamın 4 əlaməti var. Müraqibət Allah fissirri vəl əlaniyyə. Allahı gizlim və aşkarda riayət eləmək, Allahın varlığını hiss eləmək. Nəyə gücün çatır? Nəyə gücün çatır? Gücün çatmadı, yəni qoy qırağa. Ola bilər bəzi şey gücün çatmır. Nəyə gücün çatır? Gizlində bir dənə gücün çatan bir əməli heç kəs görmür. Gücün çatan bir əməli Allah üçün deyirəm, mən tərk eləyirəm. Görün, xuşu halı insanda artır ibadətdə, yoxsa yox.
Gizlində və aşkarda günah eləmin bir üstünə deyiblər. Aşkarda günah eləməməyin də bir müsbət tərəfi var ki, cəmiyyətdə Allahın hörmətini qaldırırsan. Niyə deyirlər ki, günahı danışma? Çünki adiləşir, Allahın ehtiramını saxlayırsan. İkinci xüsusiyyəti nədir? Və rukubul cəmil, işi yaxşı görmək, gözəl görmək. Allah üçün iş görürsən, təkcə iş görmək deyil, iş görməyin özündən mühüm, onu gözəl görməkdir. Övladıva deyirsən ki, mənə çay gətir, gedir. Belə, bunun mənası nə oldu ki? O çayı gətirdi, Allah səndən o əməli istəmir, sənin o əməli gözəl şəkildə icra eləməyi istəyir. Bu inamın xuşunun əlamətidir. Və təfəkkür fi yevmil qiyamə, xuşunun bir əlaməti qiyamət haqqında təfəkkür etməkdir. Mən burada sizdən soruşuram, nə qədər olub ki, qiyamət haqqında oturub təfərrüatı ilə düşünəsiniz? Olubsa, çox yaxşıdır. Xırdalığına qədər. O qədər məsələlər haqqında düşünürük, o qədər önəmli deyil ki, bir tədbir keçirdəcək, xırdalığına qədər qapıda kim dayanacaq, qonağı kim qarşılacaq, elə hazırlaşırıq. Amma ya mən fil hesabı qudrətu, ya heybətu, ey hesabında qudrəti zuhur eləyən Allah. Hesab kitab haqqında adam bir dəfə oturur, deyir ki, mən belə qəbirdən qalxacam, belə sorğusal olunacam. Allah Quranda təsvir eləyir xırdalığına qədər. Hərdən imamların, Peyğəmbərimizin münacatını kitab kimi oxuyun. Kitab kimi, təklif eləyirəm, Kumeyl duasını açın, bir ədəbiyyat kimi, kitab kimi oxuyun. Kumeyl duasını. Görün, nələr mühümdür insanlar üçün. Görün, onun üçün nə mühümdür, hansı mövzular mühümdür. Allah deyir, məcazi mənada deyir, özünü öldürür, deyir, əmmə yətəsəəlun, ənin nəbəil azim, böyük xəbər qiyamət haqqında. Allah deyir, böyük xəbərdir. Biz deyirik, yox, mühüm xəbər bilirsən, nədir, sabah bir işim var, görüm alınacaq, yoxsa yox. Mühüm xəbər budur ki, mən o işdən gəlir əldə eləyəcəm, yoxsa yox. Mühüm xəbər budur. Amma Allah deyir ki, mühüm xəbər budur ki, qarşıda Allahla görüş var. Ona görə deyir, xuşunun əlamətlərindən biri qiyamət haqda düşünməkdir vəl münacat lillah və xuşunun əlaməti budur ki, xəlvətə çəkilib Allahla danışasan, dərddəşəsən, münacat eləyəsən. İnsan qəlbində seyr eləməlidir, içdə olan istəklərini üzə çıxartmalıdır. Namaz bunun üçündür. Bax, namaz, bədən hərəkətlərinə baxın, hamısı o təvazu halını insanda yaratmaq üçündür. Bunu ruha ötürmək lazımdır. Allahu Əkbər, rüku, səcdə. Sanki bir insan, üzr istəyirəm, sizdən misal bəlkə uyğun olmaz, şad olmaq üçün rəqs eləyir. Bədən hərəkətləri ilə şadlıq yaratmaq istəyir. Bu da xuşu halını ruha oturtmaq üçün namaza Allah qərar verir ki, bu bir sıra bədən hərəkətləridir ki, zahirin ədəbli olsun, o hal zahirində olsun ki, ruhuva ötürülə bilsin. Ruhuva ötürülə bilsin. Və insan bir yerə gedir, çatır, ələl-əsəlam deyir ki, bir nədən qorxur? Sevgiyə cavab verə bilməməyin qorxusu, aşiqlərin qorxusu budur. Qəzəllər yaradan, həmin o əsərlər yaradan qorxu budur ki, mən bu eşqə necə layiqli cavab verə bilim? Adamlar var, böylər belədir. Qorxmağa əsas yoxdur, qorxur. Deyir ki, cəhənnəm ayəsi oxuyur, orada belə əzab çəkərlər. Vay, başlayır, Allah deyir, bu sənə aid deyil, mənim bəndəm. Sənə aid deyil bu. Yenə deyir, yox, qorxuram. Bilirsiniz, ne üçün? Fənn işlədir Allahla münacat üçün bəhanə eləyir cəhənnəmi. Əzabı bəhanə eləyir. Bilir ki, vay, qorxuram deyəndə o ağışını alır bunu. Hər dəfə təkrar-təkrar o qorxu halı ilə gedir ki, onu yaxşı təhvil alsın da, necə deyim, yaxşı qəbul eləsin, yaxşı qarşılasın. Bu bir Allahla münasibətin bir keyfiyyətidir. Bu qorxu stres gətirən qorxu deyil. Cəmaat elə bilir ondan dedi, yox, Allahı sevmək lazım. Sən Allah qorxunu oyan elə, çünki gördüyü qorxu stres gətirir. Heç görmüsünüz ki, aşiq adamlar, övliyalar qorxusun, bir kənd qırağda otursun, qaşqabağlı danışdana dedi, sən Allah deyən, mənim dərdim, belə bir adam görmüsünüz. O övliyaların o qorxusu stres gətirmir, onların zövqü, ləzzəti bu hisslərdədir. Hər dəfə deyir, namaz vaxtı Peyğəmbərin, Həzrət Əlinin rəngi saralır. Dedilər ki, niyə görə bu vəziyyətə düşdünüz? Deyir, vay olsun sizə, bilmirsiniz kimin hüzuruna gedirik. Bu pis qorxudur.
bu adama acı gətirir. Xeyr, bu ən gözəl halıdır bəndənin, insanın təcrübə eləyə biləcəyi ən gözəl hal budur. Vəssalam, bu qədər. İnşallah gələn həftə ömür olsa, davam etdirərik. Əudu billəh minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İzə cəə nəsrullahi vəl-fətx və rəytən nəsə yadxulunə fi dinillahi əfvacə. Fəsəbbih bihamdi rabbikə və istəğfiruhu innəhu kənə təvvabə. Sədəqəllahu aliyyul azim.